Çox qürurlu adam idi, mərd adam idi. Onun yanında heç kimin haqqını tapdalamaq olmazdı. Özünü fəda edərdi, pul adamı dövdü. Özünü deməyə qətiyyən ehtiyat eləmək. Bəzən səbirsizlik eləyəndə mən özünü dedim ki, sən ən gözəl silahın sözdür. Sənin hamı sözü belə çox istəyir. O qədər sənətdən uzaqlaşmaq istəyir ki. Ki, mənə başa düşmürlər, ustazlar, ki, günəş həmişə qalmır ki, bunun da altında. Sən də bir məqamın olacaq ki, hamı səndən danışır. Bəli, gəldi, elə bir şeylər də oldu. İnan mənim kimi onun üçün də ən gözəl itkidə kitab idi. Ən pis itkidə, ən gözəl həqiqədə kitab idi. Mən onun bütün ətrafımda olan tələbələrə həmişə ibrət. Boş vaxtlarım oturub damını oynamırdı, şaşk oynamırdı, o gəlib kitabı oxuyurdu. Onun görüşmək istəyirdi ki, bu filan qədər qalıb oxuyum, çıxıram şöyle. Ne kitab deyirdim, oxuyurdu, deyirdim, oxuyub tez də qaytarım. Yaxşı Vüqar idi, Vüqar. Onun ölümündən bir həftə qabaq, mənə bir dostum var, WhatsApp-da yazıq, bəs ilə Vüqar. Dünyasını dəyişib, kimsəsi eləmək, öyrənərəm. Sən gələdin, nə var, nə salamatlıqdır, qardır. Sizdən baxsın. Bu bir həftə keçdi, bugün yorumcu paylaşıblar, o da dəxil olacaq. 10 gün, hər gün ağladım. Çox ağladım. Atam öləndə elə ağladım. Çıxa bilmirdim təsirindən. Amma hələ deyilə bilirəm, haradasa mənimlə razı gələdi. Bir dəfə yoxuma girib. Hamısı oturmuşdu uşaqlar. Mən uşaqlar demək istəyirdim ki, bu qədər ölmüyü, qədər ki, onlar bilmirlər. Hıqlan ki, ayrıldım yuxudan. Rahat yoxudum. Az yaşında müəllim idi, ustad idi, dəliqanlı idi, heç vaxt ədalətsizliklə barışan adam deyil.